kesiləcək görüşlerde ilkin olarak sizin gözləntiləriniz nədən ibarətdir? Nələrin daha çox müzakirəsi olar sizcə? Son bir ildə, bir ildən biraz bir qədər artıq müddətdə bir qədər soyuqluq yaranan İran-Azərbaycan münasibətlərində bu səfər, bu iki səfər, yəni İran rəsmilərinin, hökumət nümayəndələrinin Azərbaycana səfəri, yəni Füzuliyə, Füzuli rayonuna səfəri, həmçinin Azərbaycan Müdafiə Nazirini Zakir Həsənovun İrana səfəri bu münasibətləri bir qədər də istiləşdirəcək. Bu əslində Azərbaycan və İran prezidentləri arasında Aşxabadda keçirilən görüşün məntiqi davamıydı. Hesab edirəm ki, son dövrlərdə İran və Azərbaycan arasında yaranmış bu anlaşılmazlıqlar, müəyyən belə deyək, fikir ayrılıqları öz həllini tapacaq və münasibətlər həm də təhlükəsizlik, ortak təhlükəsizlik məkanı formatında inkişaf edə biləcək. Ramil Bey, söylədiyiniz kimi müəyyən mənada soyuqluqlar aradan qalxır, amma biz bilirik ki, İran və Ermənistan da hər zaman müttəfiq olublar və İranın zaman-zaman hətta vətən müharibəsi dövründə 44 gün ərzində Ermənistana dəstəyi ilə bağlı da müəyyən məlumatlar paylaşılıb, müəyyən bir videolar ortaya çıxıb. İndiki mərhələdə Azərbaycan İran münasibətlərini məhz bu kontekstdən dəyərləndirsək, hansı şərhlər vermək olar? Əlbəttə, keçmişdə baş verənləri unutmamaq şərtilə Azərbaycan yeni yolda, yeni belə deyək, uğurlara addım at, uğurlara imza atmalıdır. Bu baxımdan sona qədər bir ölkə ilə, hansısa bir məsələ ilə bağlı soyuq münasibətdə qalmaq olmaz. Əlbəttə Ermənistan və İran arasında olan münasibətlərdən xəbərdarıq və İranın bu illər ərzində, yəni Qarabağ və Ermənistan-Azərbaycan münaqişəsi dövründə, müharibəsi dövründə Ermənistana bəslədiyi loyal münasibət, hətta deyərdik ki, dəstək verə biləcək müəyyən məqamlarda addımları və İran hökumət nümayəndələrinin bəzi fikirləri bizə əsas verməməlidir ki, İranla biz münasibəti məhz o məqamlara görə çorlamalıyıq. İran Azərbaycanın ən böyük qonşularından biridir, cənub qonşusudur və əvvəlki münasibətləri əsas götürərək, illər əvvəl formalaşmış münasibətləri əsas götürərək hesab edirəm ki, bundan sonraki yolda bircə addımlamaq, qonşuluq münasibətlərini əsas gətirərək müəyyən layihələri bircə həyata keçirmək üçün çox münbit şərait yaranıb. Bu elə həm də hərbi sahədə də mümkündür. Yəni, biz nə etsək də, ola bilər müəyyən məsələlərdə, müəyyən məqamlarda Azərbaycan və İran fərqli təhlükəsizlik formatında məsələlərə yanaşırlar. Amma artıq dünya dəyişir, regionun formatı dəyişir və bu baxımdan da İran və Azərbaycan arasında baş verə biləcək kənar təhlükələrə qarşı bircə reaksiyanın nümayiş etdirilməsi üçün hətta deyərdim İran və Azərbaycan arasında müəyyən hərbi bağlantıların mümkünlüyü haqqında da artıq danışmaq olar. Rahmet bəy, bugün keçiriləcək görüşü tək iki ölkə arasında münasibətlərin istiləşməsi kontekstində siz yanaşdınız. İstərdik ki, regional və qlobal kontekstdən bu məsələyə münasibətiniz öyrənə. Çünki son vaxtlar biz dünyada həm geosiyasi, eyni zamanda təhlükəsizlik sayəsində çox maraqlı bir danışıqların, görüşlərin və qalmaqalların müzakirə edir və görürük. Rusiya, Çin, İran münasibətləri kontekstində və bugün keçiriləcək görüşlər regionda sülhü, təhlükəsizliyi təmin etməkdə hansı addımları ata biləcək? Etiraf etməliyik ki, bugün şərq məkanının, yəni Avrasiya məkanının, daha çox Asiya məkanının əsas aparıcı ölkələri, yəni təhlükəsizlik baxımından Rusiya, Çin və İrandır. Əlbəttə, Türkiyəni də burada adını çəkmək olar. Lakin Türkiyə NATO ölkəsi olduğuna görə Şimali Atlantika blokunda yer alır və o hansısa məqamda və bu məkanda hələ ki yer almaya bilər.
Ama ola bilər kulturoloji baxımından, mədəni baxımından bu məkandadır. Ama hazırki məqam və Rusiya, Çin, İran hərbi təlimlərinin bu yaxınlarda keçirilməsi, iri miqyaslı hərbi təlimlərin keçirilməsi və Ukrayna gərginliyinin formalaşması, yaranması, əslində Ukrayna gərginliyi deyilən bir şey yoxdur. Qərb və Rusiya arasında olan bir gərginlik var və bunları əsas gətirərək Azərbaycanın da qonşuları ilə dostluq və sülh və əmnamanlıq şəraitində yaşamaq istəməsi üçün müəyyən addımlar atmaq niyyətində olması, hətta deyərdim bəzən buna güzəşlər deyək, güzəşlər etmək niyyətində olması, onu demək əsas verir ki, yeni təhlükəsizlik formatında, yeni təhlükəsizlik məkanında Azərbaycanın da yer almasına dair müəyyən işartılar hiss olunur. Yəni, əlbəttə, biz NATO-nun şərq tərəfdaşlığı proqramında yer alırıq. Qərb ölkələri ilə müəyyən hərbi texniki əməkdaşlığımız mövcuddur. Amma Azərbaycanın yerləşdiyi məkan Qafqazdır və Qafqaz da daha çox şərq məkanıdır və Avrasiya məkanıdır, Asiya məkanıdır. O baxımdan Azərbaycanın Rusiya və İranla, həmçinin Çinlə qonşuluq siyasəti və həm də təhlükəsizlik məsələləri ilə bağlı, müdafiə məsələləri ilə bağlı bir sıra layihələrdə yer alması qaçılmazdır. Ramil bəy, söylədiniz ki, hazırda Rusiya və Qərb gərginliyi yaşanır və artıq aylardır ki, bu istiqamətdə müzakirə gedir və demək olar ki, Rusiyanın başı hazırda bu məsələyə həddindən artıq çox qarışıb. Digər tərəfdən isə Azərbaycan sülh müqaviləsini imzalanmasını istəyir və ötən gün elə Ermənistanın baş naziri Nikol Paşinyan bu barədə açıqlama verib və söyləyib ki, Ermənistan sülh müqaviləsi imzalamağa hazırdır və bununla bağlı hər hansı bir şərti yoxdur. Sadəcə danışıqlar aparılmalıdır. İndiki mərhələdə nəzərə alsaq ki, Rusiya kifayət qədər qərblə gərgin bir vəziyyətdədir və bu danışıqlarda bir o qədər də, belə deyim, vasitəçi olmaqda asan olmayacaq Rusiya üçün də. Necə değerlendirmək olar? Sülh müqaviləsi bu məqamda imzalana bilər, yoxsa hələ ki bir müddət lazımdır? Yəni, belə deyək ki, Rusiya bu prosesdə aktiv iştirak, fəal iştirak edə bilməyəcək fikirləri formalaşır. Əslində, bu artıq bu proses öz yerinə qoyulub. Yəni, Nikol Paşinyanın biz sülh müqaviləsinə hazırıq, yəni Ermənistan sülh müqaviləsini imzalamağa hazırdır fikri əslində Azərbaycanın masa üzərində apardığı savaşda uğur qazanmasının görüntüsüdür. Lakin bu müharibədən sonraki vəziyyət və Nikol Paşinyanın bu açıqlaması onu deməyə əsas verir ki, Azərbaycan danışıqlar masasında da üstünlüyü ələ alıb. Çünki uzun müddətdir, yəni son bir il ərzində Ermənistan israrla sərhəd bölgəsinin delimitasiyası və demarqasiyası, yəni sərhəd bölgəsinin və sərhəd zolağının müəyyənləşdirilməsi istiqamətində müəyyən cəhdlərdə oldu və həmçinin Rusiyanı, rəsmi Moskvanı bu prosesə qoşdu. Hətta rəsmi Moskvadan müəyyən fikirlər səsləndirildi bundan bağlı. Amma ortada bir fakt var. Yəni, ölkələr, respublikalar öz suverenliyini, müstəqilliyini, bir-birinin müstəqilliyini və yaxud da bir-birinin dövlət olmasını tanımayana qədər hər hansı bir sərhəd zolağının müəyyənləşdirilməsindən söhbət gedə bilməz. Yəni, Ermənistan Azərbaycanı və yaxud da Azərbaycan Ermənistanı tanımalıdır ki, bu sərhəd zolağı haqqında artıq müzakirələrə başlasın. Sülh müqaviləsi isə bunu yaradan mərhələlərdən biridir. Ramil bəy, sizin qeyd elədiyiniz məsələlərlə bağlı 2020-ci ildə elə noyabr ayından artıq bu danışıqlar gedir. Dünən Paşinyan video konferans da zamanı xüsusilə qeyd elədi ki, amma rəsmi İrəvanın sualları var. Nədir bu suallar? Yəni, hələ də bu sual mövzusu qalıb mı? Düşünürəm ki, bu Ermənistanın yenə cığallıq mövqeyindən çıxış etməsidir. Onlar hələ də müəyyən bu qaçqın məsələlərini, yəni belə deyək, işğaldan azad olunan ərazilərə sonradan köçürülən ermənilərin yerli erməni olaraq beynəlxalq təşkilatlara sırmaqla məşğuldurlar və bu şəxslərin yenidən əraziyə qaytarılması kimin ideyaları ilə sürürlər. Səhv etmirəmsə, bu Hadrut, Xocavənd bölgəsi ilə bağlıdır. Həmçinin Laçın istiqamətində hələ də bəzi ermənilər
müəyyən yaşayış məntəqələrində çıxmayıblar, qalıblar. Həmçinin Laçın dəhlizi ilə bağlı məsələdir, Zəngəzur dəhlizi ilə bağlı olan məsələdir. Məhz hesab edirəm ki, siyasi belə deyək, manevrləri də ermənilərin məhz gələcəkdə müəyyən iqtisadi layihələrdə iştirak etmək və yaxud da vəsait əldə etməklə bağlıdır. Nikol Paşinyan ötən gün öz çıxışı zamanı Türkiyə və Ermənistan münasibətlərinin normallaşması məsələsinə də toxundu və söylədi ki, biz indiki mərhələdə danışıqların aparılmasını istəyirik, sərhədlərin açılmasını hədəfləmişik, hətta danışıqlar istədiyimiz formada getsə, Antalya'dakı diplomatik forumda da iştirakımız ehtimal olaraq irəli sürülə bilər və qeyd edib ki, biz bu fürsəti qaçırmamalıyıq, danışıq fürsətini qaçırmamalıyıq. Bu münasibətləri indiki mərhələdə necə dəyərləndirmək olar? Artıq ilkin addımlar atılıb, xüsusilə də xüsusi nümayəndələrin təyini istiqamətində. Əlbəttə. Türkiyə və Ermənistan arasında olan münasibətlərin normallaşması regionda iqtisadi layihələrin reallaşması üçün bir stimul yaradacaq. Amma düşünürəm ki, Türkiyə bu məsələdə tələsməməlidir. Azərbaycan və Ermənistan arasında olan bu gərginlik tam aradan qalxmayana qədər Ermənistana rahatlıq vermək, onlara Ermənistanın müəyyən imkanlar əldə etməsinə şərait yaratmaq olmaz. Yəni, Ermənistan tərəfi sülh müqaviləsi imzalamayana qədər, Azərbaycanın ərazi bütövlüyünü tanımayana qədər Azərbaycanın hərbi strateji müttəfiq olan Türkiyə bu məsələdə bir qədər diqqətli olmalıdır. Çünki ermənilər bu qəbul olunmuş bir artıq dünyada hətta aksiomadır deyərdim. Ermənilər hər bir imkandan öz məqsədləri üçün çox yaxşı istifadə edə bilirlər. Rahim Bey, Paşinyan mətbuat konferansında eyni zamanda ölkə daxilində siyasi proseslərə və yeni siyasi proseslərin başlanacağını da dedi. Söhbət prezidentin vəzifədən getməsi, istefası verməsi ilə bağlıdır. Əgər yeni siyasi gedişlər olarsa, bu iki ölkə arasındakı münasibətlərə, xüsusən sərhədlərdə baş verən proseslərə sizcə hansısa bir təsir edə bilərmi və necə təsir edə? Nikol Paşinyanın missiyası əlbəttə Ermənistanda bütün siyasi elitanı dəyişmək, siyasi formatı yeniləməkdir. Biz bunu son artıq 2018-ci ildən, belə deyək, 2018-ci ildən bu prosesin şahidiyik. Və düşünürəm ki, Nikol Paşinyan bu siyasi dəyişikləri nəzərdə tutanda, tutduğu zaman, əlbəttə ki, ilkin olaraq sülhün bərqərar olunmasından sonra Ermənistanın regiondakı layihələrdə, proyektlərdə iştirakını nəzərdə tutur. Bilirsiniz, bu günləri Nikol Paşinyana bu sülh müqaviləsini imzalamaq çox ehtiyac var. Çünki sülh müqaviləsinin imzalanması Ermənistanın proseslərdə, bu regional proseslərdə iştirakına zəmin yaradacaq. Belə olduğu halda Ermənistanda iqtisadi vəziyyət normallaşacaq və bununla da Nikol Paşinyanın hakimiyyətinin sütunları möhkəmlənəcək. Bunu isə o çox yaxşı anlayır, çünki onun artıq çox az vaxtı da var.